Allah gözəllərin gözəli olduğuna görə, bəli, Allah da qısqancdır. Allah deyir, istəmirəm mənə şərik qoşasın. Çünki şərik zəiflərin işidir. İnsan verəm Allaha, biri öz işin özü görə bilərsə, o gedər şərik axtarar. Nə vaxtı şərik axtarırsan? Ya deyirsən ki, arxa dayaq olsun mənə, ya pulum çatmır ortaya qoysun, ya deyirəm mənə krişavatlıq eləsin, ya, düzdür? Da sən öz işini özün görəcəksənsə şəriki nə edirsən? Allah bax buna görə şəriki istəmir ha. Bax buna görə yadınızda qalsın. Allah ona görə şərikə lənət oxuyur ki, şirkə. Deyir, mən axı bütün ehtiyacımı mən verə bilərəm. Qüdrətim sonsuz, elmim sonsuz, nemətim sonsuz. Məni qoyub hara gedirsən? Hansı qapıya gedirsən? Da bu hamı var da məndə. Olmasaydı sənin haqqın var idi. Onda mən inciməzdim səndən. Amma hamısı var axı məndə.